Salam aleykum. Bura Türkiyənin Iğdır şəhəridir. Azərbaycanlıların ən çox yaşadığı Türkiyənin bölgələrindən biridir. Özdə əksəriyyət burada Şiədirlər. Və baxın, matəm aylarında bunların binalarında belə bayraqlar asılır. Matəmdə olduqlarını göstərmək üçün. Şəhər nisbətən təmiz şəhərdir. Burada məscidlər var. Şəhərdə binalar o qədər də çox mərtəbəli binalar deyil. Hündür mərtəbəli binalar azdır. İmam Zaman Ağa məscididir bu da. Həzrəti Ələskərə İslamın şəkli, yəni onu simvolik şəkildə. Burada meyvə qiymətlərinə də baxaq. Görək, burada necədir meyvə. Adətən Türkiyədə qiymətdə biraz baha olur. Amma bu Iğdır Azərbaycan sərhədindən yaxın olduğuna görə nisbətən ucuz olur. Məsəl üçün, kartuşka 13 TL, şəftəli 35 TL, üzüm, qarpız 4 TL. Buranın milləti də qonaqpərvərdirlər, yəni Azərbaycanlılar çox sevirlər, çünki digər qardaşlarımız da burada yaşayırlar. Burada Naxçıvana da yaxındır. Naxçıvanını keçib gəlmək olur bura.